Deməli, bizim serialımızın bir yaşı münasibəti ilə bu şirniyyatı mənim kızım bir dənə Allah haqqı. Özə soruşmuşam dəqiq, bir dənə büstünün yazısını anası edibdir, onun hamısını özü pişiribdir. İdeya da onun özünə məhdusdur. Sən mi yandırırsan, mən mi yandırırım? Sən yandırırsan. Recep dola ha. Rəna bıçaq gətir. İndi biz nə vaxt dərs alırıq? Mən fikirləşdim ki, bizim serialımız başlayanda